Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Minimum əmək haqqı vergidən azad oluna bilər. Oxu24.com Xəzər TV-yə istinadən xəbər verir ki, millət vəkili Vüqar Bayramov bildirib ki, bununla bağlı yeni təkliflər hazırlanıb və Milli Məclisdə müzakirəyə çıxarılıb. Onun sözlərinə görə, yeni qaydaların tətbiq edilməsi minimum əmək haqqı alan vətəndaşların maaşlarının vergiyə cəlb olunmamasına imkan verəcək. Millət vəkili qeyd edib ki, bunun digər özəlliyi ondan ibarətdir ki, orta aylık əmək haqqı alan vətəndaşların da vergi məbləği azalacaq və nəticədə bu maaş artımına səbəb olacaq.